Salam hörmətli izləyicilər. Bugünkü bizim axşam yeməyimiz konserva əti, malatidir. Və ona biz yumurta qatacağıq. Bunun yağın qatmışıq. Bəli, bəli. İndi yenə də biz bu yağdan əlavə eləyirik. Biraz kənardan çək, biraz kənardan çək. Hörmətli tamaşaçılar. Buna iki yağ qatmışam. Birini də qatıram ki, əlaçı olsun. Buradan çək. Saat neçədir? Saat 12-dir, 15 dəqiqə. Axşam. Bu janin səsi də onu. Bəli. Bu gün onu olacaq. Bəli. Cəbrailə yıxıl hazırda da. Bizim yumurtalarımızdır. Yumurtalarımızı da əlavə elədik və bunu indi qarışdıraq. Bir dənə də yumurta əlavə eləyək. Gəlin qonaq olun. Bunu yaxşı qarışdıraq. Biraz gözləsin. Artıq haradasa 10 dəqiqə keçdi üstündən. Yumurtamız da bişdi. Demək olar ki, yeməyimiz yeyilməyə tam hazırdır. Gəlin, qonağımız olun. Xoş olsun.